Vergilər Nazirliyinin əməkdaşı Ramiz Babayev iş yerində özünü bıçaqlayıb. Hadisə Ramiz Babayevin şöbə rəisi ilə mübahisəsindən sonra baş verib. O, idarə rəisinin otağına gələrək şöbə müdiri tərəfindən incidildiyini və məsələ ilə bağlı ölçü götürülməsini xahiş edib. İdarə rəisi ilə də aralarında yaranan mübahisədən sonra Babayev özünə 2 bıçaq zərbəsi ilə xəsarət yetirib. Hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları gəlib. Faktla bağlı araşdırma aparılır və bir neçə şəxsin izahatı alınıb. Xəsarət alan şəxs bir saylı şəhər klinikasına yerləşdirib. Xəstəxanadan bildirilib ki, Ramiz Babayevin vəziyyəti kafidir. Məsələ ilə bağlı Qafqaz İnfoya açıqlamasında Vergilər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Şahin Məmmədov deyib ki, məsələ barədə yaxın günlərdə rəsmi açıqlama veriləcək.